Milli Hidrometeorologiya Xidməti Azərbaycanda müşahidə olunan faktiki havanı açıqlayıb. Doğru Xəbər Azərbaycan bildirir ki, açıqlamada deyilir. Ölkə ərazisinin əksər yerlərində hava arabir yağıntılı olub. Dağlıq ərazilərə, xüsusən də Kəlbəcər, Daşkəsən, Gədəbəy, Göygöl, Şəki, Xızı, Qırız, Şahbuz və Şahtağa qar yağıb. Qarın hündürlüyü Daşkəsəndə 5, Gədəbəydə 4, Kəlbəcərdə 3, Göygöldə 2, Şahbuzda isə 1 sm-dir. Düşən yağıntının miqdarı Astarada 29, Lənkəranda 5, Qəbələ, Qax, eyni zamanda Bakıda və Abşeronda 4, Tərtər, Oğuz, Qobustan, İmişli və Lerikdə 3, Balakən, Zaqatala, Şamaxı, Mingəçevir, Yevlax, Neftçalada 2, Şərur, Gəncə, Naftalan, Şəmkir, Ceyrançöl, Tovuz, Quba, Qusar, Cəlilabad, Bərdə, Göyçay, Sabirabad, Biləsuvar, Yardımlı, Ağdam, Goranboy, Laçın, Qubadlı və Şuşada isə 1 mm-dir. Daşkəsən, Göygöl, Füzuli, Xankəndi, Xocalı, Gəncə, Naftalan, Şəmkir, Balakən, Sarıbaş, Şəki, Qəbələ, Şamaxı, Qobustan, Quba, Qusar, Qırız, Xaltan, Yevlax və Göyçay, eləcə də Lerikdə qatı duman müşahidə olunur ki, dumanda da görünüş məsafəsi 500 metrə qədər məhdudlaşır.